Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində Arazi marketin yaxınlığında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sanadaş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 7 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Sənət torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Ətraf tam yaşayışdır. Yolu asfaltdır. Kanalizasiya sistemi mərkəzidir. Həyətə 3-4 maşın rahatlıqla daxil olur. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Birinci mərtəbədə dəhliz. Bir yataq otağı, qonaq otağı, mətbəx, hamam və sanitar qovşaq ayrı-ayrılıqda. İkinci mərtəbədə 4 yataq otağı, bir qonaq otağı, hamam və sanitar qovşaq və balkon yerləşir. Kommunal və kombi xətləri çəkilib. Bura həyət üçün sanitar qovşağıdır. Besedkası. Həyətdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Daxil olaq evə. Bu evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Mərtəbə arası monolit betondur. Sol tərəfdə mətbəx yerləşir. Evin polu parketdir. Mətbəxin ölçüsü 5x5-ə. Sanitar qovşağı. Və hamamı. Dəhlizin sonunda. Bir yataq otağı və bura qonaq otağı. Qonaq otağının ölçüsü 5x11-ədir. Evin arxa hissəsində də yeri var. Bütün pəncərələr öz həyətinə baxır. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. İkinci mərtəbənin polu laminatdır. Sağ tərəfdə hamam və sanitar qovşaq. Dəhlizdən solda bir otaq. Sağda ikinci otaq.
Üçüncü yatak otağı. Dördüncü otağı. Ve burada beşinci otağı. Dəhlizin sonunda isə balkon yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində Arazi marketin yaxınlığında 3 sot torpaq sahəsində 2 mərtəbə 7 otaq həyət evi satılır. Mərtəb arası monolit betondur. Sənət torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Kanalizasiya sistemin mərkəzidir. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.